Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Zəngilan rayonu Rəzlərəkəndə ənadəsində körpünün altına partlayıcı maddənin qoyulması barədə məlumat daxil olub. Agentliyin xüsusi mobil əməliyyat qrupu dərhal həmin əraziyə göndərilib. Anamanın mütəxəssisləri və Daxili İşlər Nazirliyinin Zəngilan rayon polis şöbəsinin əməkdaşları ilə birlikdə aparılan əməliyyat-axtarış tədbirləri zamanı kənd ərazisində olan körpünün altında düşmən tərəfindən ərazini tərk edərkən qoyulan partlayıcı qurğu aşkar edilib. Agentliyin partlayış qrupu tərəfindən 158 kq plastik partlayıcı maddə və 125 kq amonyum nitrat tərkibli partlayıcı zərərsizləşdirilib.